Doktor, ürək nahiyəmdə ağrılar, sancmalar olur, nəfəs almada çətinlik çəkirəm. Bilmirəm bu nə ilə bağlıdır? Panik atakdır yoxsa ürək nevrozudur kimi şikayətlərlə, suallarla tez-tez pasiyent müraciətləri olur. Əgər sizdə ürək nahiyəsində ağrı ilə yanaşı nəbzin tezləşməsi, titrətmə və tərləmə, ürək bulanma və qarın nahiyəsində ağrılar müşahidə edilirsə, nəfəs almada çətinlik çəkirsinizsə, boğulma hissi, ağızda quruluq yaranırsa, eyni zamanda ölüm qorxusu və ya dəli olma qorxusu sizi aşırı dərəcədə narahat edirsə də, bu sadaladığım əlamətlərdən ən azı 4-ü sizdə varsa, bu panik ataq xəstəliyidir. Panik ataq xəstəliyini ürək nevrozundan fərqləndirən əsas cəhət panik ataq xəstəliyi anidən başlayır və 15-20 dəqiqə müddətində daha da kəskinləşir. Ürək nevrozu olan pasiyentlər isə bütün gün ərzində ürək nahiyəsində ağrı, sancmalar, təmiz hava almağa ehtiyac hissi duyurlar və ağır hallarda nəbzin tezləşməsi müşahidə olunur. Sizin də bu cür şikayətləriniz varsa, vaxtında həkim-nevroloqa müraciət edib müalicə alın və ağrısız ürəklə həyatınıza davam edin.